İstər istəməz hər şey düzəlir. Sadəcə maşın xarab olur və durub gəlsən ustaya. Hələ bilinmən, sabı gedəcəm ustağın yanına. Düzdür, bütün ustalar bir qədər öncə birinci qafiyəmizdə olan kimi, bütün həkimlər kimi də əla usta deyir. Gəlsən deyir, qardaş, dəmirçi də özüməm. Mühərriki də özüm düzəldirəm, malyar da özüməm, içində magnetofon da yox, abişum, hər şey. İstəyirsən qardaş, maşını edeyim ki, motordan olsun da. Qardaşdan soruşanda ki, bir dənə nakidnoy açar verdir, o hansı açardı. Görürsən ki, doğrudan da vəziyyət meyxana deyilən kimi rusçadır. Meyxanada yalnız Bakıdan yox, yəni müxtəlif bölgələrdən söz deyənlər gəlirlər. Belə deyildi, bölgələrdə meyxana inkişaf edir, meyxana deyənlər inkişaf edir, bu çox tərifə layiqdir. Bax, Əmrahla Şərif bizə Neftçaladan buyurublar, düz buyurum. Buyurublarsa, buyurub burada hal-hazırda sizə bir maraqlı mövzu verəcək. Əmrah, maşın var? Xeyr. Var? Yoxdur, xeyr. Maşın düzəldirirsən, qardaş? Məndə maşın var. Yoxsa biraz köhnədir. Maşın düzəldirmirsən? Yox, maşından elə də başını çıxır. Əla deyə burada. Maşında olmayan adam durub gəlir ki, maşını düzəltməyə, maşından maşına çıxmaya da cavab verəcək. Qafiyəmiz də belədir. Hər gün bu halım köhnə maşından betər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Vidhamı bəyəndim, o da saldım. Almaqla onu canımı sönməz, o da saldım. Hər sübhü səhər əllə nitəliyib, o da saldım. Qanım da qaraldı, yedidim də zəhər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Etməyəcək sürətindən sürüyə aramla. Bu köhnə maşındır, gedəcək damma daramla. Aldıqda adam məsləhət eləyər bir adamla. Heç bilmədi yardan necə aldın, nətər oldu. Heç bilmədi yardan necə aldın, nətər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Xarab keftə gəzirdim neçə vaxtı. Heç bilmədim ardansa yerə azca yağaxdı. Tez usta vurub danqırata altına baxdı. Hər bir sözü, hər kəlməsi bir bəd xəbər oldu. Hər bir sözü, hər kəlməsi bir bəd xəbər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Deyil ki, necə gəldi, hara oldu. Əllər qəbər oldu, ürəyimsə yara oldu. Kim aldı bunu, bəxti o gündən qara oldu. Kim satdı, xilas etdi canım, bəxtəvər oldu. Kim satdı, xilas etdi canım, bəxtəvər oldu. Hər gün bu halım köhnə maşından betər oldu. Əşi, bu maşın olmadı ki, dərd üsər oldu. Maşınım qara qardaş, uydun
satanın felinə aldım belənim daş Gəlməzdü mənə sağ salamat rastu adam kaş Mən xamlıq eylədim osa çox hiləgər oldu Mən xamlıq eylədim osa çox hiləgər oldu Hər gün bu halım köhnə maşından betər oldu Əşi bu maşın olmadı ki dərdi sər oldu Satdardım motor, çıxdım onun tütülə bloknı Kurcunu uzatdım, sonra yığdım peradoknı Yox faydası çoxdan çəkib artıq bu sroknı Mən eybini örtdüyüzə olab eybəcər oldu Mən eybini örtdüyüzə olab eybəcər oldu Hər gün bu halım köhnə maşından betər oldu Əşi bu maşın olmadı ki dərdi sər oldu Saldım bunu satsam baha geçsin Avtoşlar içinde ləqəbi əcdaha geçsin İndi satıram heç neçəyə qoy daha geçsin Yox xeyri ziyanım da qazancım qədər oldu Yox xeyri ziyanım da qazancım qədər oldu Hər gün bu halım köhnə maşından betər oldu Əşi bu maşın olmadı ki dərdi sər oldu Safla de maşnum ne zaman ki bura geldi Pulsuz parasız bərbad olan isə düzəldi Palyatka gözəl şeydi ama pul da gözəldi Bəsdir bu cəmahət sənin üçün nökər oldu Bəsdir bu cəmahət sənin üçün nökər oldu Hər gün bu halım köhnə maşından betər oldu Əşi bu maşın olmadı ki dərdi sər oldu Nə ki vardı bu maşın külbaş apardı Pul da var mıydı hələ panyatka da vardı Allah qorusun axırımızı pis gəlir ardı Allah qorusun axırımızı pis gəlir ardı Yəqin bizə gözləydi nəsə bəd nəzər oldu Yəqin bizə gözləydi nəsə bəd nəzər oldu Hər gün bu halım köhnə maşından betər oldu Əşi bu maşın olmadı ki dərdi sər oldu Nə düşdü, nə artisti edirsən Kim ki üzü yumuşaqlıq edir, xeyr üzüdürsən Gör bir nə qədər ustaların yanına gedirsən Mən tək sənə hörmət eləyən bir nəfər oldu Mən tək sənə hörmət eləyən bir nəfər oldu Çox sağ olun Çox sağ olun Maşın elədirsə 100% satsan məsləhətdir Hə, qaldı bizim əsas qafiyyəmiz Onu deyə bilərəm ki Dünyasını dəyişmək sənətkar Nizami Rəmzidən olacaq. Çünki bugün kifayət qədər Nizami Rəmzin qafiyələrini yazıblar. Birini seçəcək və hal-hazırda isə əsas efir sözü. Reklamlar. Deyirəm, ay maşallah, vaxtı elə qafiyələr deyiblər ki, yazıb göndərirlər ki, adam özü mikrofonu götürüb Var burada. Bir də gördünüz, hələ mən sizə qatıldım. Bir kağız mən dedim. Reklamdan öncə demişdim ki, Nizami Rəmzini bugün yada salacaq. Ən azından bax, burada gələn qafiyələr çox idi. Ən axıncı yazılan qafiyə, məgər ki, onun kifayət qədər yaşı olanlar, meyxana xəridarları yaxşı bilər. Belə bir Nizami Rəmzin qafiyəsi var idi. Naxaq yerə yorma Amerikanları, o yazdıqların üzülü canları. Odur ki, görək bu yaxın 7-8-9 dəqiqəsinə görə efirimizdə nə qədər bizə müddətimiz olacaq. Yada salaq və təbii ki, indiki zaman sözlərini işləyirlər, mikrofonlar işləyirlər. Buyurun. Allah rəhmət etsin. Naxaq yerə yorma Amerikanları, o yazdıqların. Maestro bir dənə sol səqəh versin bizə, mehman qardaşımız. Hı.
Ay nahal yere yorma Amerikanları, nahal yere yorma Amerikanları. O yazıkların üzülüp sanları, o yazıkların üzülüp sanları. Selim'in olubdur öz məqami, sonra Molla Məmməd edib davami. Bu qafiyəni o vaxt deyib Nizami, bu qafiyəni deyib o vaxt Nizami. Yad eləyək biz o qəzəl xanları, yad eləyək könə qəzəl xanları. Naxal yerə yorma Amerikanları, o yazıqların üzülüb canları. Ad eləyək, şəhidlərin ruhlarını şad eləyək. O gün olsun Qarabağı azad eləyək. Şuşada kəsək qoşları qurbanları, Şuşada kəsək qoşları qurbanları. Naxal yerə yorma Amerikanları, o yazıqların üzülüb canları. Bizə həvalə eləyiblər meydanı, elə deyək ki hamı ola heyranı. El nur Şuşada kəsmək üçün qurbanı, əvvəl gərək qoluyaq düşmanları, əvvəl gərək qoluyaq düşmanları. Ağa gərək yorma Amerikanları, o yazıqların üzülüb canları. Hər cürə ixtilaf təhriqələrdən, nəfəsadla münaqişələrdən, bir də bu yersiz müharibələrdən. Allah özün saxla müsəlmanları, Allah özün saxla müsəlmanları. Yorma Amerikanları, o yazıqların üzülüb canları. Dişimiz tez deməkdir qardaşım, böyük kiçik gözləməkdir qardaşım. Sənətimiz söz deməkdir qardaşım, bizim üçündür meyxana meydanları, bizim üçündür meyxana meydanları. Nahaq yerə qırma Amerikanları, nahaq yerə qırma Amerikanları. Adamı eyliyir mühakimə, çalış ki sən düşmə ginən tilsimə. Əcəl gələndə baxmıyır heç kimə, o tanımıyır bəyləri sultanları, o tanımıyır bəyləri sultanları. Nahaq yerə vurma Amerikanları, o yazıqların üzülüb canları. Gəlibsə beynimə gərək edim, çətin gündə dostlara mən kömək edim. Ürəkmə gəlib bir arzu dilə gedim, Allah saxlasın gözəl insanları, Allah saxlasın gözəl insanları. Yazıq yerə yorma Amerikanları, o yazıqların üzülüb canları. Altı şair əyləşibdi yan yana, növbənə çatıbdı handan hana. Yusif bunlar fərli demir meyxana, salgınan reklamları elanları, salgınan reklamları elanları. Yaxaq yerə yorma Amerikanları, o yazıqların üzülüb canları. Ay bala məndən sənə olmaz ata, gedək səni yazdırım internata. Qorxuram ki çıxsın əlimdən xata, Yusif götüzdürüm bu işqanları, Yusif götüzdürüm bu işqanları. Nahal yerə yorma Amerikanları, o yazıqları. Danışdı mən də dindim, rəqiblərimi belə gördüm sevindim. Həsrəti gördüm uzaqdan düşündüm, Obamadır yanında axranları, Obamadır yanında axranları. Nahaq yerə qırma Amerikanları, nahaq yerə qırma Amerikanları. Bütün dilimiz var bizim, ayrı tür nə istilimiz var bizim. Mübarizlər amilimiz var bizim, yada salağın milli qəhrəmanları, yada salağın milli qəhrəmanları. Nahaq yerə döşməyəyim qanları, nahaq yerə o yazıqların üzülüb canları.
baş xırda xırda bala bala Sən fikirləş sözlərimi xırdala Sən fikirləş sözlərimi xırdala Xeyr tapmaz ilişmə axsaqqala Xeyrin olmaz sataşma axsaqqala Yusuf başa sal caban oğlanları Yusuf başa sal caban oğlanları Yusuf sal başa caban oğlanları Hədər yerə yorma amerikanları O yazıqların üzülüb canları Ax, ətrübə mən deyən kimi küsürsən Sənə nə olub dikən tir-tir əsirsən Akif sən niyə növbəni kəsirsən Bu tərəfində vardı söz imkanları Bu tərəfində vardı söz imkanları Nahal yerə yorma amerikanları O yazıqların üzülüb canları Ağa Səlim deyib belə bir meyxana Ağa Səlim deyib belə bir meyxana Ofçu qardaş güllə atma ceyrana O bir yaraşıqdı Azərbaycana Hürküdüblər indi o ceyranları Hürküdüblər indi o ceyranları